Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Xalqımızın fəxri şanı, xatırlayın hansı anı, dolanmışsan bu dünyanı, Heydər ata, Heydər baba. Vətənimi azad edən, el qədrini daim bilən, torpağını qəlbdən sevən, Heydər ata, Heydər baba. Həm imansan, həm də günəş, sülh çağının damıldızı, qəlbimizdə ən büyük ətləs, Heydər ata, Heydər baba. İlham təki oğul vardır, ömür yolun bir bahardır, xalqın ərən bəxtiyardır, Heydər ata, Heydər baba.